Milleti sevin. Milleti şantaj, təhdid, təhqir eləmək olmaz. Bayağı deyirəm, Aksu'dan bir nəfər yazıb mənə ki, uşağı xəstədir. İcra hakimiyyəti bunu təhdid eləyir ki, səni öldürərik, səni belə eləyərik. Bir qadın xeylağını. Bu millətə qarşı şantajı, təhdidi dayandırın. Lütfən, xahiş edirəm. Bu birliyi pozmayın. Düşmən bunu edir onsuz da. Müxtəlif təxribatlar eləyəcək. Müxtəlif hadisələr törədəcək ki, burada təxribat olsun, parçalanma olsun, həmrəylik dağılsın və bu da istədiyini eləsin. Heç olmasa içimizdə bunu etməyək. İçimizdə bir olaq, bir-birimizi sevək. Axı bizim problemimiz nədir? Vətəndaş yaxşı yaşamaq istəyir də. Haqqı deyilmi yaxşı yaşasın? Bu məmləkət üçün evladının qanını torpağa qarışdıran, bu torpağı qanla qarışdırıb vətən edən bir vətəndaşın anasının, atasının, qohumunun, əqrəbasının yaxşı yaşamaq haqqı deyilmi? Çətindir mi bu? Çətin deyil. Biz eşidirik, milyardlar uğurlanıb ölkədən bu nazirlərin, məmurların. Bunları qaytarın bu ölkəyə, bu büdcəyə qayıtsın, vətəndaş yaxşı yaşasın. Bu vətəndaşın nə problemi var ki? Yaxşı yaşamaq istəyir, sadəcə yaxşı yaşamaq. Vətən üçün öl dedikdə də oldu deməyi bacarır. Vətən üçün birləş dedikdə hər şeyə göz yumaraq birləşməyi bacarır. Bu milləti sadəcə sevmək, qucaq açmaq lazımdır. Millətə siyasi mövqeyinə görə hər hansısa bir təhdidlər, təziqlər, şantajlar, bunlar olmaz, olmaz. Vallah bizi fəlakətə aparır.